Azərbaycan Müdafiə Nazirliyi ilə Özbəkistan Respublikası Müdafiə Nazirliyi arasında imzalanan 2024-cü il üçün ikitərəfli əməkdaşlıq planına əsasən iki ölkə arasında Məharət 2024 kompüter dəstəkli birgə komanda qərargah təlimi keçirilir. Hərbi İdarəetmə İnstitutunun Hərbi Oyunları Mərkəzində keçirilən təlimdə əməliyyat əmrinin çatdırılması və vəzifələrin təhlili üzrə fəaliyyətlər icra olunub. Daha sonra vəzifə təhlili brifingində təlimin ssenarisinə uyğun xəbərdarlıq əmrləri verilib və fəaliyyət tərzlərinin hazırlanması prosesi həyata keçirilib. Azərbaycan və Özbəkistan ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsi məqsədi ilə keçirilən komanda qərargah təlimi oktyabrın 6-sına dək davam edəcək.